Yok be ya. Ne olup pazardı? Ne pazarda? Görmüşsün adam atır özünü. Mani olmuyor, çekilin. Eceli çatıp nedir? Yakın gelme. Diyorum yakın gelme. Yakın gelme yoksa özümü atarım aşağıya. Dayan görüm ha kişi. Bir səbr elə. Danışaq görək niyə axı sən özün. Nədən danışacaq? O qədər şey var ki. Ailə, uşaq, yaşayır. Lazım deyil. Belə yaşayışdan danışmağa dəyməz. Nifrət edirəm belə yaşayışa. Görmək istəmirəm mən bu həyatı. Ailə yanında xəcalət çəkirəm. Evə getmək istəmirəm. Nər kimi adamam. Amma ailəmi dolandıra bilmirəm. Niyə? Necə yani niyə? Gel bazara görərsən. Ateş bilirsən ne işledi? Ya, gel. 20 artı aşağı kalması yoktur. Görürsən, başarıların eğimbaşı, yemeği, onlara vitaminli şeyler lazımdır. Meyvenin kilosu pazarda olup kıymetle. Ha, özün de, 10 artı aşağıda zor olar. Vallahi düz deyir, beni de bahalı olar. Ha, danış da, yaşayıştan damırırsan. Çekilin, çekilin, mani olmayın. Qoyun, mən adam kimi öldüm. Dayan görüm, ha kişi. Sən heç bilirsən, sən özünü buradan atandan sonra sənin ailən nələr gözləyir? Nə gözləyir? Həngamədir. O qədər xərc çıxacaq. Məsciddə yuyulmağın. İstir kafir. İndi kəfən üçün haq tapılmır. Molla pulu, qəbir pulu. Yan yurasını düzəltmək. Bunlar hamısı puldur, pul. Bir dənə qəbir 6-7 min deyə bu saat. Hele bu kabrin yan yöresi, üstünün yazısı, ayın tarihi, ay atacak bizi ara koyup gitmişsen, 15 binden kurtarabilmeyeceksen, düş aşağı! Hele üçü, yedisi, cümle akşamları, et lazım olacak, yağ lazım olacak, düğü, çay, kent, prakattan palatka, kapkacak, stol, stul, ele bilirsen ölmeye asan meseledir. Odur ki canım gözüm, koy sana kömeyliyim, yavaş yavaş düş aşağı, aleni pis vezete salma, gel özüm gel. Qoy sənə kömək edeyim. Hələ 40-ı deməmsən, yadından çıxır. Ay sağ ol, görürsən? Gəl qardaş, gəl. Yavaş adam yavaş darıxma. Adam kimi gün görməyən canım var. Adam kimi ölə bilməyən canım var.